Onları peşələrinin çətinlikləri qorxutmur. Ən çətin və mürəkkəb sahələrdə uğur qazanmağa qadirdilər. Onlar dənizçi xanımlardır. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətində çalışan 9000-dən artıq əməkdaşın 1043-ü qadındır. Hazırda elə bir idarə, müəssisə və təşkilatımız yoxdur ki, orada çalışan qadınlar ən çətin tapşırıqların öhdəsindən layiqincə gəlməsinlər. Gəmilərdə üzən, fırtınalar qoynunda mütəmadi səfərlərə çıxan dənizçi xanımların fədakarlığı isə hər cür tərifdən ucada durur. Dənizçi qadın bu bir mərdlik, fədakarlıq və cəsurluq obrazıdır. İkinci Dünya Müharibəsi dövründə dünyada iki qadın gəmi kapitanından biri olmuş Səlimova Şövkət Şahbaz qızı Azərbaycanda dənizçi xanım portretinin bariz nümunəsidir. Şövkət Səlimova öz fədakarlıq və peşəkarlığı ilə növbəti nəsillərə örnək oldu. Abdullayeva Sevda Nazim qızı 1962-ci ildə Bakı şəhərində anadan olub. Ali təhsillidir. Azərbaycan Dövlət Universitetini bitirib. 1993-cü ildən Azərbaycan Xəzər Dəniz Gəmiçiliyində çalışır. Xəzər Dəniz Gəmiçiliyinin fəaliyyətini müəyyənləşdirən çoxlu sayda sənədlərin hazırlanmasında bilavasitə iştirak edib. Rusca, Azərbaycanca, İngiliscə dənizçilik terminlərinin izahlı lüğətinin ərsəyə gəlməsində böyük əmək olub. Prezident İlham Əliyevin sərəncamı ilə tərəqqi medalına layiq görülüb. Dəniz mənim üçün Allahın yaratdığı o qüdrətə heyranlıq. Dəniz həm qorxu da ola bilər, həm sakit də ola bilər. Yaponlar, məsələn, o daş bağı deyilən bağ var. Ona necə saatlarla baxırlarsa, məsələn, mən dənizə ilə saatlarla baxa bilərəm. Uşaqlıqdan o dənizə heyranlığı var. Mən uşaqlıqdan həm ata tərəfdən, həm ana tərəfdən dənizçilər nəsli olduğuna görə dənizçilər haqqında çox işitirdim. Ata, babam danışırdı. Öz atasından hansı ki kapitan idi. Ümumilikdə götürsək, bizim dənizçilər sülaləsinin haradasa 400 il yaşı var. Dənizçi xanımlara arzum belə ola bilərdi. İlk növbədə can sağlığı. Çünki dənizə çıxan adamlar can sağlığı tələb olur. Heç dənizə yox, elə quruda işləyənlərdən də can sağlığı tələb olur. Onların o şəfqəti, onların istiqamlığı, onların ümid vericiliyi ətrafdakılara həmişə siyarət edir. Bax, həmin o yaxşı xüsusiyyətlərini depressiya düşməmək üçün və yaxud qanı qara olan bir vaxtda ya ailəsini yadına salan adamları həmin o şəfqəti ilə, ümidlə verə bilsin. Elə növbəti qəhrəmanımız da həyatını bütövlükdə dənizçiliyə həsr edən şəxsiyyətlərdəndir. Pənahova Nəzakət Hacı Murad qızı 1941-ci ilin martın 1-də Bakıda anadan olub. Ömrünün 55 ilini mürəkkəb və spesifik xüsusiyyətlərə malik dəniz nəqliyyatı sahəsinə həsr edib. Odessa Dəniz Donanması Mühəndisləri İnstitutunun Su Nəqliyyatının İstismarı Fakültəsini bitirib. Gəmiçiliyin baş dispetçer vəzifəsinə qədər yüksəlib. Nəzakət xanım Pənahova Dəniz Donanmasının fəxri işçisidir. Tərəqqi medalına layiq görülüb. 2012-ci ildən prezidentin fərdi təqaüdçüsüdür.
iki ailəsində böyümüşəm. Mənimdən başqa atam ailəmizdə 3 dənə də uşaq vardı. 3 qız, 1 oğlan. Atamda olan məhəbbət dənizi uşaqlıqdan bizə keçmişdi. Bu sevgi bir günlük deyildi. Bu sevgi uşaqlıqdan bizim canımızda vardı. Gəmiçilikdə ümumi həmişə bir axı zaman 1500 qadın işləyirdi. Həmişə istəyirdik ki, qadınlarımız şad olsun ki, bu bayrama. Yəni, diqqət biraz da çox olsun qadınlar üçün gəminin özündə işləmək, idarədə yox, gəminin özündə işləmək çox ağır peşədir. Gələcəkdə dənizçi olmaq arzusu ilə yaşayan tələbə qızlarımız da az deyil. Belələrindən biri Cəmilə Məmmədovadır. 1997-ci il fevralın 20-sində Bakıda doğulan Cəmilə Məmmədova şərəfli dənizçi adını daşımaq üçün səy ilə çalışır. Hazırda Azərbaycan Dövlət Dəniz Akademiyasında daşınmaların və idarə etmənin təşkili mühəndisliyi ixtisası üzrə təhsil alır. O, kitab oxumağı və rəsm çəkməyi çox sevir. Mənim iki dayım dənizçidir və mən uşaqlıqdan onların işdə başına gələn əhvalatlarla, yəni maraqlı əhvalatlarla böyümüşəm. Uşaqlıqdan bu sahə çox maraqlıydı. Mən dənizçilik sahəsində xanımlar barəsində çox eşitməmişdim, çox bilmirdim və mən stereotipləri qırmaq qərarına gəldim. Və Dəniz Akademiyasını seçimlərimin arasında yazdım. Və nəhayət mən Dəniz Akademiyasına qəbul oldum. Və hal-hazırda 3-cü kurs tələbəsiyəm, əlaçıyam. Və mən qızlarımızı dənizçilik sahəsinə dəvət edirəm. Çünki bizimlə, biz xanımlarla dənizçilik sahəsi daha da gözəlləşir. Azərbaycan xanımlarımızı və eləcə də dənizçilik sahəsində çalışan xanımlarımızı 8 mart münasibəti ilə təbrik edirəm. Bakı 92 Zəfər. Dənizçilik fəaliyyəti ilə məşğul olan xanımlardan biri də Rita Rzaquliyevadır. Gənc dənizçi 1979-cu ildə Bakıda dünyaya gəlib. Azərbaycan balıqçılıq texnikumunu bitirib. Hazırda Həştərxan Dövlət Texniki Universitetində şturman ixtisası üzrə təhsilini davam etdirir. 10 ildir bu sahədə çalışan Rita xanım indi yedək gəmisində kapitanın böyük köməkçisidir. Mən özüm Xəzər Dəniz Neft Donanmasında çalışırdım. Və dənizçilərlə çox münasibətimiz var idi. Onlara baxırdım, onlar formada gəlirdilər, sənədlər gətirirdilər bəzən, sertifikatlar, diplomlar. Maraqlanırdım, soruşurdum necə, nədir. Həvəsim çox idi. Və qərara gəldim ki, mən də dənizçi olmaq istəyirəm. Çox sevinirəm, çox həvəsim də var bu işə və istəyirəm gələcəkdə kapitan olum. Dənizçi qadınlarımızı təbrik eləmək istəyirəm. Bizim dənizdə nə qədər qadınlarımız var, aşbazlarımızdır, başqa bir vəzifələrdə xanımlarımızdır. Hamısını təbrik edirəm. Onlara da can sağlığı, uzun ömür. Bütün qadınlarımızı təbrik edirəm.